Azərbaycanda ümumi təhsil müəssisələrində 5 günlük qış 27-31 yanvar tətilə başa çatmaq üzrədir. Kindness.com xəbər verir ki, qış tətilindən sonra ümumi təhsil müəssisələrində ilk iş günü 1 fevral 2023-cü il tarixidir. Bu qərar ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq qruplarını da şamil edir. Məktəblərin qış tətilinin başa çatdığı bir vaxtda ölkədə geniş yayılan və kütləvi yoluxma ilə nəticələnən influensa narahatlığı doğurur. Nəzərə almaq lazımdır ki, adı çəkilən virusa uşaqların yoluxması daha tez qeydə alınır. Qış tətilinin başa çatmasından az yaşlılar arasında virusun daha yayılma riski mövcuddur. Bu vəziyyətdə həm valideynlər, həm də məktəb rəhbərliyinin qarşısında öhdəliklər dayanır. Bakı əs yaranmış vəziyyətlə bağlı Elm və Təhsil Nazirliyinə müraciət edib. Nazirliyin İctimaiyyətlə Əlaqələr sektorunun müdiri Cəsarət Valiyev Açıqlamasında bildirib ki, əgər hər hansı şagird xəstədirsə, onun ev şəraitində müalicəsi aparılmalıdır. Kəskin respirator xəstəliklərin çoxaldığı vaxtda bu başa düşüləndir və üzrlü səbəbdir. Əsas məsələ şagirdlərin sağlamlığıdır. Əgər hər hansı şagird qripə və ya yoluxucu xəstəliyə tutulubsa, onun evdə qalması və müalicəsini davam etdirməsi vacibdir. Bu şagirdlərin məktəblərə getməsinə ehtiyac yoxdur. Biz bu məsələdə valideynlərə tövsiyəmiz də budur ki, övladlarını qızdırmalı və ya xəstə halda məktəblərə göndərməsinlər. Əgər xəstə halda şagirdlərə məktəbə gəlirsə, təhsil ocağının rəhbərliyi bununla bağlı qərar qəbul etməlidir. Bununla bağlı məktəblərdə qaydalar və müvafiq qərarlar da mövcuddur.